34 ildir eyni ağrı, eyni acı ilə soyqırımı yad edirik. Yaşanılanlar hər il yenidən xatırlanır, şahidlər danışır. Məmmədovlar ailəsi də Xocalıda yaxınlarını itirən ailələrdən biridir. Gördük ki, nətər qayalara vururlarsa, da bizim eşi yaşmışdılar. Dedi gedək biz, qaynım da bizi elə bir qoydu meşədə, dedi gedim, yaldan cəmaatı çağırım, hamı 6 kənd tam postdadır uşaqlar. Çağırım ki, gəl mən kəndə, erməni kəndə alıbdı. Neyse gəldilər, nə zulümlərlə də bizi apardılar, çıxartdılar Xanalı kəndinə, zulümlə getdik. Şehid oldu uşaq, yanvarın 29-unda. Onu qoyub gəlmirdim, ona görə ki, axıratan eltilərim də məni qoyub gəlmədi. Dedim, onu qəbrini qoyub getməyəcəm. Can Şirində də qardaşım dedi ki, çıxın da, istəyirsin Xocalı kimi olasınız. Neyse, taylac olmaya da çıxdıq, Can da gəldi yolda biraz. Qardaş onun qəbrinin torpağından götürdü, getdi, dedi ki, ana bir də onu görməyəcək tay. Həmişə danışıram, demişəm, ona mən nənəsi qurban ki, mən getdim, onun torpağını gördüm. Demişim ki, onun torpağından yiyəcəm, elə eldim də gedim nənə qurbansı. Amma artıq kədərlə yanaşı xoşbəxtlik var. Çünki biz qayıtmışıq. Xocalı bugün dirçəlişin, qayıdışın, yenidən qurulan həyatın simvoludur. Mən 28 il Ağdaş xəstəxanasında işləmişəm, böyük kollektivdə işləmişəm. Həmişə deyirlər ki, sən getmərsən, burada məsələsi orada vəzifə olaraq işləmişəm, şöbə müdür işləmişəm. Deyirlər ki, getmərsən, bu işi qoyub hara gedirsən, amma vətən torpaq adam hər şeydən çəkir. 33 il ayrı düşdüyümüz eldən, obadan, əmimlə, dayım uşaqlarından, bir bu uşaqlarından hamı ayrı düşmüş, tərəb-tərəbdə yaşayırdı. İndi şükür Allah, burada hamı gəlib, əmim də gəlib, əmlərim də gəlibdi, bibim uşaqlar da gəlibdi, qardaşımın uşağı köçüb gəliblər hamısı. Yəni, belə kişi səhər-səhər çıxanda heç olmasa biri-ikisini görsən, amma xoş gəlir. Yurt sevgisi ən dərin yaralara belə məlhəm olmağa qadirdir. Keçmişin ağrıları silinməsə də, doğma torpaqda atılan hər addım gələcəyə ümid toxumları səpir. Ayşən Cümşudova, Bağır Kərimov, ASTV Xəbər.